Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün oktyabr ayının 15-i 2024-cü il. Buyurun baxın. Beyləqan rayonunda 80 baş 1-ci qarına qoçun almış toğullar saxlır. Buyurun baxın əziz qardaşlar. Yəni hamısı qoçdan çıxıb. Real alıcılar bu üstünə nə qədər saxlasın? 80 baş heyvandır. Biri-birindən gözəl heyvanlardır. Heyvanlar da göz qabağındadır. Özünüz də görürsünüz. Kim neçə baş istəyirsə əlaqə saxlaya bilər. 80 baş heyvandır. Neçə baş istəyirsinizsə buyurun əlaqə saxlayın. Gəlin. İstəyirsiniz çom alın, istəyirsiniz içindən sesin götürün. Hamısı birinci qarına qoçun almış heyvanlardır əziz qardaşlar. Buyurun, baxın, kanalımıza da abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bu gün də oktyabr ayının 15-i 2024-cü il. Ünvan Beyləqan rayon. Gördüyünüz kimi çox boz kərədir. Yəni içində qomral kərədə var. Amma demək olar ki, bir 70-i boz kərədir. 10 dənə, 15 dənə içində qomral olar. Amma qalanı boz kərədir. Önünüzü də görürsünüz. Biri-birindən gözəl heyvanlar da maşallah. Heyvanlara söz yoxdur. Yəni heyvanlar göz qabağında muncuq kimi heyvanlar. Real alıcılar əlaqə saxlasın. Hamısı birinci qarına qoçun almış heyvanlar. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm.